Şirvanda oğul atasını mülk üstündə yumruqla qətləyib. Hadisə axşam saatlarında Şirvan şəhəri Şıxbalıoğlu küçəsinə yerləşən mənildə baş verib. Aralarında mənzil mülkü üstündə münaqişə edən 43 yaşlı Xanışov Elşən Zeynaloğlu, atası 1949-cu il təvəllüdlü Xanışov Zeynal Əskərxan oğlunu yumruqla vurub. 71 yaşlı ahalata yumruğun zərbəsindən ciddi travma alıb və xəstəxanaya çatdırılarkən yolda keçinib. Elşən Xanışov polis tərəfindən saxlanılıb. Zeynal Xanışovun maydı Şirvan məhkəmə tibb ekspertizası və patoloji analizi əməli mərkəzində müayinə olunduqdan sonra yaxınlarına təhvil verilib. Qeyd edilir ki, ata qatili olan Elşən narkotik maddə istifadəçisi olub. Faktla bağlı Şirvan şəhər prokurorluğu tərəfindən cinayət işi açılıb, araşdırma aparılır.